Salam uşaqlar, bu bizim 11-ci mühazirəmizdir. Burada biz bəzi tipik determinantların hesablanması ilə tanış olacaq və bir də determinantların hasili haqqında terimə baxacaq. Birinci tip, xüsusi tip determinant. Bu determinant yuxarı üçbucaq determinant adlanır. Fikir verin ki, onun diaqonalın baş diagonalın altında yerleşen elementlerin her biri sıfırdır. Sıfırdan farklı elementler buradadır. Ve bir de ki, biz deyə bilərik ki, A1-1, A2-2, A3-3, ANN elementleri sıfır, biri, heç olmasa biri sıfır olarsa ne olacaqsa, biz terimin axırında biləcəyik. Demek ki, terim D determinantı üçün, yəni belə bir determinantı üçün aşağıdaki münasibət doğrudur. Yəni, determinantın qiyməti bərabərdir A1-1, A2-2, ANN. Yəni, diagonalda, baş diagonalda yerləşən elementlərin hasili. Belə terimlərin ispatını riyazi induksiya üsulu ilə aparmaq rahat olur. Bunun üçün biz riyazi induksiyanın birinci addımını N bərabərdir 2 halında onun doğru olub-olmamasını yoxlayırıq. N bərabərdir 2 olarsa, bizdə 2 sətir və 2 sütundan 2 tərtibli determinant olmalıdır və onun baş diagonalının altında 0 olmalıdır. Necə ki, burada yazılıb. 2 tərtibli determinantın hesablama qaydasına görə biz bilirik ki, burada baş diagonal vurulacaq. A1-1, A2-2. Minus köməkçi diagonal vurulacaq. Köməkçi diagonalın hasili, elementlerinin hasili sıfırdır. Ona görə A1-1, A2-2 alınır. Necə ki, bu qaydada deyilib. İki tərtibli olarsa, yalnız A1-1, A2-2 olacaq. Bu deməkdir ki, yəni bərabərdir 2 üçün doğrudur. Birinci addım yoxlanıldı. İkinci addımda biz həmin determinantın N-1 tərtib üçün, həmin terimin N-1 tərtibli determinant üçün doğru olduğunu qəbul edirik. Və N tərtibli determinant üçün onu həmin o ikinci addımı istifadə edərək ispat eləmək istəyirik. İndi gəlin fikir verək bura. Görürük ki, birinci sütunda A1-1 elementi var, digər elementler isə sıfırdır. Onda biz bu determinantın tərtibini bir vahid aşağı sala bilərik. Bunun üçün onun birinci sütun elementlerinə görə ayırmaq lazımdır. A1-1 vurulsun, belə cəbri tamamlayıcı. Sıfır vurulsun, cəbri tamamlayıcı. Yenə sıfır vurulsun, sıfır vurulsun. Demək, sıfır vurulsun olan hissələri sıfır olduğu üçün burada yalnız A1-1 vurulsun, 2-2'dən başlayıb N-N-ə qədər olan determinant. Demek onda D bərabərdir. Birinci sütuna görə ayıracaqsa A1-1 vurulsun, A2-2, A2-3 və s. Burada birinci sətir və birinci sütun yoxdur. Ona görə bu determinant N-1 tərtiblidir və induksiyanın ikinci addımına görə biz bilirik ki, N-1 tərtibli determinantın qiyməti diagonal elementlərin hasilinə bərabərdir. Yəni bu determinant bərabərdir A2-2, A3-3, ANN. Qarşısında isə A1-1 qarşıya çıxarmışdıq ortaq vuruq kimi, yox, ayrıdıqda A1-1 elementi çıxarmışdıq. Ona görə ümumi hasil D bərabərdir A1-1, A2-2, A3-3, ANN olacaq. Terim ispat olundu. İkinci tip, xüsusi tip determinant. Bu determinant çəp simmetrik determinant adlanır. Bu determinantın baş diagonalında sıfırlardır və burada indeksleri görürsünüz ki, başqa cür yazılıb. Əslində bu indeks 2-1 olmalıdır. A2-1. Deməli, A2-1 elementin yerinə mənfi A1-2 yazılıb. A3-1 elementin yerinə mənfi 1-3 yazılıb. Yəni, bu deməkdir ki, A-i-yut elementləri mənfi A-yut-i-yə bərabərdir. Bu elementlər bu elementlərə bərabərdir, əks işarə ilə sətirdə və sütunda, uyğun sətirdə və uyğun sütunda yerləşən elementlər. Demək, bu determinantı belə bir çevirmələr aparaq bu determinantın üzərində. Əvvəl onun birinci sətrini mənfi 1-ə vuraq, sonra ikinci sətrini mənfi 1-ə vuraq və s. N-ci sətrini mənfi 1-ə vuraq. Demək, biz N dəfə bu determinantı mənfi 1-ə vurduq. Onda, əgər bu determinantın qiyməti D-dirsə, onda o mənfi 1 üstü N, D bərabərdir, D olacaq.
Çünki biz onu mənfi 1-ə vurduqdan sonra fikir verin, bu sətirdə bizdə mənfi A2, 1, mənfi A3, 1, mənfi A1, N olacaq. Yəni, bu elementlər alınacaq. Sonra da onu transponirə eləsək, yenə də bu determinanta gəlib çıxacaq. Ona görə biz yaza bilərik ki, mənfi 1-ə N dəfə vurmuş olsaq, hər bir sətiri vurmuş olsaq, A1 üstü N, D bərabərdir, D olacaq. Bu ifadədən nə almaq olar? Əgər N ədədi cüt ədəddirsə, onda mənfi 1 üstü cüt ədəd elə 1 verəcək, D bərabərdir, D. Bu doğrudur, amma buradan D determinantın qiymətini tapmaq olmur. Əgər N ədədi tək ədəddirsə, mənfi D bərabərdir, D alınacaq. Bu da o deməkdir ki, D-nin qiyməti 0-dır. Deməli, biz gördük ki, əgər çəp simetrik determinantın tərtibi tək ədəddirsə, onda o determinant 0-dır. Üçüncüsü, Van der Mond determinantı. Van der Mond determinantı bu şəkildə olan determinantdır. Burada birinci sətirdə yalnız vahidlər, ikinci sətirdə ixtiyari elementlər, üçüncü sətirdə həmin elementlərin kvadratı və s. və s. Birdən başladığı üçün n tərtibli determinantın axırıncı sətrində n-1 tərtibli, n-1 dərəcəli hədlər olacaq. Məsələn, bu determinant 4 tərtiblidirsə, burada 3-cü dərəcə olacaq. Van der Mond determinantının hesablanması üçün teoremdə belə bir düstur yazılıb. Teoremdə yazılıb ki, istənilən n natural ədədi üçün dn Van der Mond determinantı, J və I ədədləri 1 ilə N arasında dəyişdikdə bu düsturla hesablanacaq. Fikir verək ki, J İ-yə bərabər ola bilmir. Bu deməkdir ki, İ ədədi 1 olmayacaq, J ədədi də N olmayacaq. Demək, buradakı hasillər elə bir hasillərdir ki, İ indeksi J-dan böyükdür və böyük indeksli elementdən biz kiçik indeksli elementləri çıxırıq və belə hasillər, demək, burada mümkün olan seçimlər qədərdir. Teoremi ispat etmək üçün belə bir dəyişmələr aparaq burada, çevirmələr aparaq. Birinci sətir olduğu kimi qalsın. Buradakı sıfır nədən alına bilər? Gəlin qaydaq, baxaq determinanta. Əgər mən bu sətri, birinci sətri A1-ə vursam və ikinci sətirdən birinci sətri çıxsam, A1 çıxılsın, A1 sıfır olacaq, buranın hamısını A1-ə vurmuşuq. A2-A1, A3-A1, AN-A1 olacaq. Fikir verin. Demək, bura 0-dır. A2-A1, A3-A1, AN-A1. Belə. Üçüncü sətirdə 0 almaq üçün nə etmək lazımdır? Baxaq. Burada 0 almaq üçün biz... Burada 0 almaq üçün biz ikinci sətiri A1-ə vurmalıyıq. Onda ikinci sətri A1-ə vurduqda burada A1-in kvadratı olacaq və A1-in kvadratından A1-in kvadratını çıxaraq burada 0 alacaq. Buranı da A1-ə vurmuşuq. A2-nin kvadratı çıxılsın A1, A2. A2 burada ortaq vuruq olacaq, onu qarşıya çıxaracaq və A2-A1 olacaq, alınacaq mötərizədə və analoji olaraq. İndi fikir verək bu proqram. Demək, birinci sətri A1-ə vurmuşuq və ikinci sətirdən birincini çıxmışıq. İkinci sətri A1-ə vurmuşuq və üçüncü sətirdən ikincini çıxmışıq, burada yenə 0 almışıq. Burada da A2-ni qarşıya çıxarsaq, içəridə mötərizə daxilində qalacaq A2-A1, yəni bunun kimi mötərizə qalacaq. Burada A3-ü mötərizə xaricinə çıxarsaq, mötərizənin daxilində A3-A1, yəni belə bir mötərizə alınacaq. Analoji olaraq AN çıxarlarsa qarşıya, AN-A1 alınacaq. Və həmin prosesi axıra qədər getsək, onda axırdan ikinci sətri, yəni N-1-ci sətri A1-ə vuraraq N-ci sətirdən çıxsaq, bu ifadələri alacaq. Burada da A2 üstü N-2-ni qarşıya çıxarsaq, A2-A1 alınacaq. Yəni, buradakı olan mötərizələrdən alınacaq. Ardına baxaq. Demək, indi deyək ki, bu teoremi ispat eləmək üçün biz riyazi induksiya üsulundan istifadə eləyəcəyik. Bunun üçün yenə də birinci addımda D bərabərdir, N bərabərdir 2 seçiriksə, birinci sətirdə 1-1, ikinci sətirdə A1, A2 olacaq və qaydaya görə baş diaqonal A2 hasilini verir. Köməkçi diaqonal A1, A2-A1 olacaq.
İkinci addımda N-1 tərtibli Van der Mond determinantı üçün bu ifadənin doğru olduğunu qəbul elədik. Yəni, yod 1-dən kiçikdir i, i də kiçikdir N-1, çünki N-1 tərtibli determinantdır. İndi isə N tərtibli determinant üçün dediklərimizi yadınızda saxlamışsınızsa, biz gördük ki, ikinci sətirdə A2-A1, üçüncü sətirdə A3-A1, axırıncı sətirdə AN-A1 ortaq vurğu var və ona görə onları qarşıya çıxararaq biz belə bir determinant alacağıq. Bu determinant da Van der Mond determinantıdır. Görürsünüzmü? Əvvəl vahidlərdir, sonra A2, A3, AN-dir, sonra kvadratlardır, axırda da N-2-dir. Yəni bu determinant N-1 tərtibli determinantdır. Bunun üçün riyazi induksiyanın ikinci addımda biz demişik ki, o həmin hasilli fərqdən qurulmuş hasillərə bərabərdir. Ona görə determinant, N tərtibli determinant, həmin qarşıya çıxardığımız vurğuların hasili və N-1 tərtibli determinant üçün dediyimiz düsturun hasilindən ibarətdir. Fikir verək ki, burada yod 2-dən başlayır. Burada isə yodun qiyməti 1-dir. Demək, biz bu hasili birləşdirsək, yaza bilərik ki, yod 1-dən N-ə qədər dəyişir, AI-A yod. Yəni, Van der Mond determinantı bu düsturla hesablanacaq. İndi determinantların vurulması haqqında teoreminə baxaq. Biz matrislərin hasili haqqında teoremi bilirik. Baxaq görək ki, determinantlar və matrislərin hasili ilə necə əlaqəlidir? Determinantların hasilləri matrislərin hasili ilə necə əlaqəlidir? Tutaq ki, bizdə A matrisi var, elementləri AI yoddur, N tərtibli matrisdir, kvadrat matrisdir. B matrisi var, onun da elementləri BI yoddur, N tərtiblidir. N sətri və sütunu var və A vurulsun B hansısa bir matrisdir. Bunlar eyni tərtibli olduğu üçün C matrisi də həmin tərtibdəndir. Onların da elementləri C, I, yoddur. Buradan deyim ki, biz matrislərin hasilində C matrisinin elementlərini, formasını bilirik. Məsələn, birinci element A-nın birinci sətri vurulsun B-nin birinci sütunun elementlərinin cəmidir. Bu ifadə bizə indi isbatda lazım olacaq. İndi köməkçi bir determinant matris. Köməkçi bir matris quraq. Bu matris 2N tərtiblidir. Onun yuxarı sol küncündə A matrisinin elementləri, aşağı sağ küncündə B matrisinin elementləri, burada yalnız sıfırlar, A matrisinin altında isə mənfi 1, diaqonalında mənfi 1-lər olan belə bir matrisdir. Əgər biz bu matrisinin determinantını Laplace teoremi ilə birinci N sətirə görə ayırsaq, onda burada birinci minor həmin bu determinant olacaq. A1-1, A1-N, AN-1, AN-N və onun cəbri tamamlayıcısı bu minorla qurulacaq. Bundan sonraki digər minorları quranda biz bu sütunların hansınısa sıfırlarla əvəz eləməli olacaq. Aydındır ki, həmin determinantın içində sıfır sütun olarsa, o determinant da sıfır olacaq. Demək, bundan sonraki bütün hasillər sıfırdır. Yalnız bu minor ilə bu minorun üzərində qurulan cəbri tamamlayıcının hasili olacaq. Yəni, delta determinantı bərabərdir A determinantı, vurulsun B determinantı olacaq. İndi delta determinantını elə formaya gətirək ki, həmin düsturun doğru olub-olmamasını görək. Burada ardıcıllıq yazılıb, mən isə onu bu ifadənin üstündə göstərmək istəyirəm. Demək, biz indi bu sütunu, A1-1-lə olan sütunu B1-1-ə vuracaq, ikinci sütunu B2-1-ə vuracaq, axırıncı sütunu BN1-ə vuracaq. Həmin hasillərdə birinci element nə alınacaq? A1-1-B1-1, üstə gəl A1-2-B2-1, üstə gəl 3 nöqtə A1-N-BN-1. Bu element, bu cəm, demək, A və B matrislərinin hasilin olan C matrisinin birinci həddidir. Analoji olaraq digər hissələri də vursaq, biz C matrisinin elementlərini alacaq,
bu hissədə, bu hissədə. Demək, ümumiyyətlə, C matrisinin demək, hər bir elementi bu düsturla tapılır və biz dedik ki, həmin o vurmaları hesablayıb, sütunları ədədlərə vuraraq digər sütunlarla toplasaq, biz onda həmin bu elementləri sağ yuxarı küncdə alacağıq. Digər elementlərdə isə sıfırlar iştirak etdiyi üçün mənfi 1, B1-1-ə vurulub 4-cü sütunla toplananda müsbət B1-1-lə toplanacaq və ora sıfır olacaq. Demək, aşağı tərəfdə yerləşən N plus 1, N plus 2 və s. 2N sətirləri sıfırlardan ibarət olacaq. Yəni, belə bir biz belə bir matris alacaq. Burada baxın ki, A matrisin elementləri qalıb. Biz bu elementləri B1-1, B2-1, BN1 elementlərinə vurmuşuq və ona görə topladıqdan sonra sütunları burada C matrisinin elementləri alınır. Bu matrisin determinantını hesabladıqda biz görəcəyik ki, C matrisi A vurulsun B'nin B'yə bərabərdir və işarəsini təyin etmək lazımdır. N plus 1, N plus 2 və 2N sütunlarında yerləşən cəbri tamamlayıcının element işarəsi 1 plus 2 plus N plus N plus 1 və s. 2N olacaq. Bu cəmi adi ədədi silsilə kimi hesablasaq, 1 üstə gəl 2N bölünsün, 2N vurulsun, 1 üstə gəl 2N, biri də deməli olacaq, düstur səhv getməsin, yaxşı? Demək, təyinə görə bizdə C matrisi A vurulsun B-dir. Onda demək, bayaq aldığımız matrisin yuxarı sağ küncündə C matrisinin elementləri yerləşir və C minorunun işarəsini təyin etmək üçün biz ona daxil olan sətirlərin və nömrələrini toplasaq, 1 plus 2 və s. 2N olacaq. Bu, adi ədədi silsilədir. Birinci və axırıncı həddi toplayıb, 2-yə bölüb sayına vursaq, 2N kvadratı plus N alacaq. Delta determinantının qiyməti isə həm də sol aşağı küncdə yerləşən, demək, sol aşağı küncdə yerləşən, göstərim onu, bax, bu. Demək, bu C-dir. Bu da onun minorudur. Cəbri tamamlayıcı alınması üçün minoru demək, mənfi 1, mənfi 1, mənfi 1, N də nədir? Ona görə biz burada mənfi 1 üstü 2N kvadratı plus N vurulsun, mənfi 1 üstü N vurulsun C yazırıq. Bu qüvvətləri topladıqda 2 vurulsun N kvadrat plus N alınır. Cüt ədəd olduğu üçün elə C olacaq. Deməli, nəticədə biz aldıq ki, həqiqətən C determinantı A və B determinantların hasilidir. Bu deməkdir ki, əgər biz A və B matrislərini vuraraq hasilin determinantını hesablamaq istəyiksə, onda hər bir matrisin determinantının qiymətini tapıb onları bir-birinə vura bilərik. Bununla bu vacib teoremdə bitdi. Onu biz digər mühazirələrdə istifadə edəcəyik. Bu qədər.